Mərhəmmət duyğusu səndə yoxdursa, tutduğun orucun nə mənası var? Süfrəndə yoxsula yerin yoxdursa, bir ay ac qalmağın nə mənası var? Tərəzin çəkidə əyri çəkirsə, dilin zəhər kimi qərbincidirsə, əlin rüşvət alıb rüşvət verirsə, qıldığın namazın nə mənası var? Yalandan andıcıb ağ verənlər Arvaddan xabersiz ayırı gedənlər, haqsızdan pul alıb haqlı edənlər, bu həccə getməyin nə mənası var? Haram pulları ilə qılla tikənlər, yetimin haqqını bölüb yeyənlər, şəratıb birini bədväxt edənlər, öləndə ya'sının nə mənası var? Hə, nə? nə mənası var? Namaz da, oruc da asandır, qardaş. Vicdanlı olmaq çətindir, qardaş. Əsl insan olmaq lazımdır, qardaş. Əməlsiz Qur'anın nə mənasıdır? Həqiqətən gözəl dediyi ki, əsl insan olmaq lazımdır, qardaş. Əməlsiz Qur'anın nə mənasıdır?